Ermənistan baş nazirinin aqressiv bəyanatları Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həlli üzrə illərdir ki, aparılan danışıqlar prosesinin ruhu və mahiyyəti ilə, o cümlədən Ermənistan və Azərbaycan arasında keçirilən sonuncu görüşlər zamanı aparılan müzakirələrlə açıq ziddiyyət təşkil edir. Azərbaycan Xarici İşlər Nazirliyinin Ermənistanın baş naziri Nikol Paşinyanın Xankəndində ümumerməni oyunlarının açılışında çıxışı zamanı səsləndirdiyi fikirlərlə bağlı bəyanatında belə deyilir. Politoloqlar isə hesab edirlər ki, dırnaqarası oyunlar xalqı aldatmaq üçün Paşinyanın elə növbəti oyunudur. Ermənistanın baş naziri açılışda "Artsaq Ermənistandır" kimi gülünc olan bəyanatı ilə Qarabağdakı ermənilər arasında mövqelərini möhkəmləndirmək niyyəti güdür. Onun 250-ci ilə olan proqnozları isə xalqı ələ salmaqdan başqa bir şey deyil. Dağlıq Qarabağda ümumi erməni yay oyunlarının keçirilməsi, Ermənistan hakimiyyətinin Azərbaycanda uğurla baş tutan onlarla beynəlxalq idman oyunlarına qatılmaqdan imtina edən erməni idmançılarının könlünü almaqdan başqa bir şey deyil. Türkiyə, Gürcüstan və İran idmançılarının dəvətə baxmayaraq bu yarışlardan imtina etməsi də oyunların əhəmiyyətsiz olduğunu açıq aydın göstərir. Açılışa gələn baş nazir Nikol Paşinyan fürsətdən istifadə edərək Qarabağdakı ermənilər arasında mövqelərini möhkəmlətmək və gələcək seçkilərdə özünə dəstək almaq üçün Qarabağın Ermənistan olduğunu, Qarabağın Ermənistana birləşəcəyi kimi xülyadan danışıb və beləcə səriştəsizliyini də ortaya qoyub. Çünki birləşmək beynəlxalq arenada Azərbaycan ərazilərinin ilhaq edilməsi kimi tanınmalıdır. Paşinyan artsaq elə Ermənistandır şuarını bəlkə də o məqsədlə səsləndirib ki, onun Qarabağdakı namizədi yeniş bu şuarla seçki kampaniyasına başlasın. Buna baxmayaraq Paşinyan məqsədi nə olursa olsun, Ermənistan baş naziri səsləndirdiyi bu şuarla qırmızı cizgiləri açdı. Artıq dünəndən başlayaraq Dağlıq Qarabağda erməni separatçının başında dayanan şəxslər belə Paşinyan bu şuarın onlara baha başa gələcəyinə dair ehtiyatlı açıqlamalar verirlər. Paşinyanın 2050-ci ilə olan proqnozları yəqin ki, ora toplaşan ermənilərin dodaqaltı gülüşünə də səbəb olub. O, bu müddətdə aylıq maaşların 7 dəfə artacağını, Ermənistan əhalisinin sayının 5 milyona çatdırılacağını, 1,5 milyon yeni iş yeri açacaqlarını və s. vədlər verib. Amma 2050-ci ildə Ermənistanın dünya çempionu olacağını yuxusunda görən Paşinyan cəmi bir gün əvvəl daha ciddi görünürdü. Belə ki, o, sosial media hesabında Ermənistanda heç bir problemi həll etmək mümkün deyil. Dövlət strukturları iflic vəziyyətdədir və bundan keçmiş hakimiyyət günahkardır. Dövlətin uğursuzluğa düçar olduğunu yazmışdı. Burada belə bir sual meydana çıxır. Görəsən, bu vədləri yerinə yetirmək üçün Ermənistanın hansısa resursları varmı? Bunun hökumətinin, yəni bu ilin axırında hansı nəticələr əldə olunmalıdır, proqramı yoxdur, ümumi sözlərdir. 5 ildən sonra nə olacaq, bunlar deyə bilmirlər. Ona görə ki, əslində Ermənistan yüksələn xətlə yox, aşağı düşən xətlə yaşayırdı. Bunlar təkcə keçən il Sovet dövründə olan iqtisadi elə bil ki, göstəricilərə qayıdıblar. Halbuki Azərbaycan bunu eləyib 10 il bundan, 15 il bundan qabaq. Paşinyanın populist çıxışlarına rəsmi Bakının da mövqeyi gecikməyib. Prezident Administrasiyası Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev deyib ki, Dağlıq Qarabağ Azərbaycanın tarixi torpağıdır və ayrılmaz hissəsidir. Beynəlxalq ictimaiyyət Dağlıq Qarabağ daxil olmaqla Azərbaycanın ərazi bütövlüyü və suverenliyini tanıyır və dəstəkləyir. Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Leyla Abdullayeva isə bildirib ki, Paşinyanın bəyanatı əsasən daxili auditoriya üçün nəzərdə tutulub. Ermənistan baş nazirinin bu bəyanatı baxmayaraq ki, ilk növbədə daxili auditoriya üçün nəzərdə tutulub və ona heç bir haqq vermirdi ki, o üst çıxışında Azərbaycan Respublikasının Dağlıq Qarabağ bölgəsinə qarşı anneksiyonist çıxışlar və fikirlər səsləndirsin. Ermənistan baş nazirinin aqressiv bəyanatı Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həlli üzrə aparılan, uzun illərdir ki, aparılan danışıqların ruhuna və mahiyyətinə, eləcə də Ermənistan və Azərbaycan arasında baş tutmuş son görüşlərdə aparılan müzakirələrə tamamilə ziddir. Leyla Abdullayeva onu da bildirib ki, niyyəti həqiqətən inkişaf olan bir ölkənin rəhbəri təcavüzkar siyasət arxasında gizlənərək növbəti 30 ili hədəfləyən xəyali məqsədlər güdməz. Əksinə, beynəlxalq hüquqa hörmət əsasında qonşu ölkələrlə münasibətləri normallaşdıraraq daha real nəticələr əldə etməyə hədəflənər. Nurlan Vilayətoğlu, Tapdıq Afətoğlu, ARB Xəbər.